Uşaqlıq daxili qanaxmaların müalicəsində histeroskopiyanın üstünlükləri nələrdir? 1. Patologiyanın tam şəkildə aydın olması, izlənilməsi və tam şəkildə aradan qaldırılması. Poliplərin, miomların götürülməsi zamanı əməliyyatdan sonraki dönəmdə uşaqlıq daxilində bitişmələrin yaranmaması, sonsuzluğun yaranmaması, 5-10 dəqiqə müddətində prosedurun davam etməsi, əməliyyatdan sonraki dönəmdə xəstənin stasionar yatışına ehtiyac qalmaması və aktivləşərək 2 saat ərzində evə yazıla bilməsi tam qansız, kəsiksiz və dəqiq üsuldur.